Salam, kanalıma hoş gelmişsiniz. Bu videoda sizə ciyər xoşlamayanların belə sevərək yiyəcəyi tort görünümlü ciyər salatının reseptini və hazırlanma qaydasını təqdim edəcəm. İstifadə etdiyim ərzaqlar bunlardır. Yarım kilogram dana qara ciyəri, 2 ədəd kök, 2 ədəd kartof, 2 ədəd soğan, 3 ədəd yumurta, 1 stəkan un, yarım stəkan bitki yağı, duz, istiot, ara qatları üçün 8 xörək qaşığı mayonez, şüyüd, 5 diş sarımsaq, əti, kökü, kartofu, soğanı ət çəkən maşın ən xırda gözündən keçirib, üzərinə yumurtanı, bitki yağını, unu, duzu, istiotu əlavə edib qarışdırıram. Dana ciyərinin əvəzinə toq ciyərindən də istifadə edə bilərsiniz. İlk dəfə üçün bilincik tavasını azca bitki yağı ilə yağlayıram. Bura kütlədən bir çömçə qaşığı yarım əlavə edib, qaşıqla hər tərəfinə yayıram. Üzərini qapaqla örtürəm ki, həm içərisi yaxşı bişsin, həm də çevirmək asan olsun. Bir üzü bişdikdən sonra çevirib öbür üzünü də eyni qaydada bişirirəm. Və bu qayda ilə kütlə qutarana qədər davam edirəm. Məndə 8 ədəd alındı. Aralarını çəkmək üçün mayonezin içərisində sarımsaqları sürtkəcdən keçirirəm, duz əlavə edib qarışdırıram. Ciyərli bilinciki yerləşdirib, üzərinə mayonezli qarışımdan bir xörək qaşığı əlavə edib, hər tərəfinə yayıram. Üzərinə azca xırda-xırda doğranmış şüyüd səpirəm. Yenidən ciyərli bilincikdən yerləşdirirəm və bu prosesi bilinciklə qutarana qədər eyni qaydada davam edirəm. Ən sonda üzərinə xırda-xırda doğranmış bolca şüyüd səpirəm. Bir saat soyuducuda dinləndikdən sonra servis etmək olar. Bayram və qonaqlıq süfrələrinizə mütləq buna da yer ayırın. Bəyənəcəyinizə zəmanət verirəm. Videomu bəyəndinizsə, bəyəndim düyməsinə basmağı, videonu paylaşmağı, kanalıma abunə olmağı unutmayın. Hələlik!